Thank you very much for inviting me here and granting me this opportunity to participate. Çok sağ ol bu güzel imkan için. Bu çok güzel ve önemli bir konferansdır. Xüsusilə də təşəkkürlərimi bu konferansın təşkilatçılarına çatdırmaq istərdim. Qonaqpərvərliklərinə görə sağ olun. Beləliklə, 10 dəqiqə vaxt doğrudan da çox çətin bir vaxt müddətidir mənim üçün. Əlimdən gələn edəcəm. Əlbəttə ki, bəzi slaydan üzərindən quş kimi uçmalı olacaq. Beləliklə, başlayaq. Tədqiqatlar indi də keçirilir və işıq salır müxtəlif fikirlərə. Bu fikirlər Sovet dövlətinin yaradılmasından qabaq formalaşmışdı. Bu fikirlər mən İslamla bağlı müxtəlif fikirlər haqqında məlumat verməyə çalışacağım. Bolşeviklər yeni yanaşmalardan istifadə edə bilmişdilər. Başa düşürdülər İslamı və öz xeyrinə istifadə edə bilmişdilər. Şərqin əlinə alınması yolunda. Və ikinci növbədə öz fikrimi söyləyəcəm ki, bu qırmızı şərqşünaslıq, bu professor Kramper və Craig Bengis dediyi kimi, bu qırmızı şərqşünaslıq 20-ci illərin sonuna yox, 21-22-ci illərdə ortalığa çıxdı və sonra bu Sovet şərqşünaslığı ilə əvəz olundu və onun davamı da oldu və onun davamı 70-ci illərə qədər uzandı. Politbüronun formalaşmasına qədər, Politbüronun çox böyük səhv etməyinə qədər, Əfqanistana ordu göndərməyinə qədər davam etdi. Böyük bir səhv olmuşdu Sovet dövlət tərəfindən. Beləliklə, bu tədqiqat, konkret bu tədqiqat, təbii ki, ilk dərəcəli və ikinci dərəcəli mənbələr əsaslanıb. İlk dərəcəli, ikinci dərəcəli mənbələr bu əsas Rusiya arxivlərindəndir. Sonra Xarici İşlər Nazirliyinin arxivindəndir. Kaspi, RGV, bu hərbi arxivdir, QARP və Sankt-Peterburqda şərqşünasların arxivindən götürülmüşdür. Və buna əlavə olaraq mən həm Parisdə, həm Nantda işləmişəm. Orada Fransanın diplomatik arxivlərindən də istifadə etmişdim və eyni zamanda Fransanın hərbisindən irəli gələn raportlardan da istifadə etdik. Burada yəni eyni zamanda Britaniya Milli Arxivindən və Britaniya Milli Muzeyindən də mənbə kimi istifadə etmişdim. Beləliklə, ikinci dərəcəli mənbələrə gəldikdə, empirik tarixi götürək, Firuz Kazımzadə, Şəkilli, Vladimir Genis, bu xüsusilə vacib mənbədir və buna əlavə olaraq onu da qeyd etməliyik ki, belə ikinci dərəcəli mənbəni, ən son mənbələrindən biri bu erkən Sovet şərqşünasların tədqiqatlarını götürməliyik. Michael Campbell-ı götürək və Cranber Bangist Sheffield bu mənbələrdə qeyd etməliyik. Və təbii ki, Rusiya şərqşünasların debatlarında nəzər almaq lazımdır. Vanderbilt və Knight, Adib Xəlil və Alex Marshall-ı da nəzərə almalıyım. Amma ən vacibi nədir? Mən bu mənbələrdən qeyd etdiyim kimi ilkin dərəcəli mənbə kimi istifadə etdim. Bu Navşarvanov işindən istifadə etdim. Bu erkən Sovet şərqşünası idi.
Pavlovich, Berke Krajan, İranskin, İran dost. Bu biz yaxşı bilirik ki, Sergey Pastukhov və Osipov. Söz gəlmişkən, bu iki pseudonim, bu sədi romantikliyi şərqşünaslıqda göstərir. Bunu sovet şərqşünasları götürmüşdülər özləri üçün. Və gəlin baxaq. Yenə də təkrar etməliyəm ki, bu konkret tədqiqat mənim daha geniş tədqiqatımın bir hissəsidir. Bu geniş tədqiqat müxtəlif hakimiyyətlərin, güclərin arasında olan oyunlara həsr olunmuşdur. Və burada bir monoqrafiyamı qeyd edim. Rusiya, Persiyaya qarşı şərqşünaslıq, intellektuallıq və mən Rusiya şərqşünaslarının tədqiqatlarından başladım və iki ardıcıl dövrlərdə imperializm dövrü, gec imperializm dövrü və erkən sovet dövrü. Burada iki sahə var idi. Bu elmi sahə, hərbi diplomatik missiya, həbədə ki, 1917-ci ildən qabaqki dövrü nəzərə alıram. Və bu yaxınlarda dərc etdiyim məqalələrdən biri idi. Bu, Vladimir Minovski ilə bağlı idi. Onun rolu dörd tərəfli bu komissiyanın fəaliyyəti ilə bağlı idi. Burada müasir İran və müvəqqəti İraq arasında o sərhədlə bağlı idi. O, ekspert biliklərindən bu fəaliyyət zamanı istifadə etmişdi və digər bir iş də var idi. İran, Rusiya cəsusların gözü ilə Konstantin Smirnov Şeparçinlə işləri idi və bundan başqa bu onu da göstərir ki, Rusiya ekspertləri, şərqşünasları buna necə baxırdı, bunu necə qavrayırdı, İran tarixini və mədəniyyətini necə görürdülər və bu onların qavramaları Rusiya xalqının bunu qəbul etməsini, qavramasına tərzini dəyişmişdi. Və vaxtımızı itirməyək bu tədqiqatı kontekstdə salmaqla vaxtımızı itirməyək və onu deyim ki, əsasən şərq sualı ilə və bu boz oyunu ilə təmsil olunmuşdu və bu proseslərin kulminasiyası mən düşünürəm ki, burada bu ən vacib məqamdır. Bu İngiltərə-Rusiya arasında 1907-ci ilə olan pakt idi və sonra 15-ci ildə o düzəldilmişdi və 16-cı ilin sazişin əsasında yaratmışdı. O saziş müasir İslam dövlət ideoloqları arasında məşhur idi. Yəni ki, bu Avropa fikirlərinin regionda ən yüksək göstəricisidir. Bolşeviklər qərara gəldi ki, öz təsirlərini yaxın şərqdə, ümumiyyətlə bütün şərqdə yaysınlar və fəqət onlar müəyyən çətinliklə rastlaşdılar. Bu çətinlik nədən ibarət idi? Nə Marx, nə də Engels konkret bir nəzəriyyə verməmişdilər İslamla bağlı. Yəni, İslamla necə işləmək lazımdır? Heç bir çərçivə verməkdir. Kempin Brandis daha maraqlı bir fikir irəli sürdülər erkən başçılıqlar arasında. Yəni, İslamdan öz praktiki məqsədlər üçün istifadə etmək olar fikri ilə irəli çıxdılar. Çoxlu təbii ki, uyğunsuzluqlar var idi, amma
bu nəzəriyyə arasında əsas üç istiqaməti müəyyən edə bilərik ki, bolşeviklər İslama nəzəriyyə səviyyəsində necə yanaşırdılar. Birincisi, bu İslam deyirdilər ki, elə kommunizm kimi bir şeydir. Bir tərəfdən bunu başa düşmək olar təbii ki. Gəlin yadımıza salaq. Ən əsas ümumi cəhəti nədir? Kommunizm və İslam arasında ən məşhur ümumi cəhət. Bu sosial ədalətə çağırış. Bolşeviklər bunun əsasında təbii ki, onlar ən çox güclü və məşhur məsələni ən geniş proletar əhali arasında yaymağa çalışırdı və Napşirvanov bunu mübahisələndirmişdi. Və biz görürük ki, əgər biz İslam bahisələrinə müraciət etsək, görə bilərik ki, Peyğəmbər Məhəmməd Peyğəmbərin əsas izləyiciləri onun demək olar ki, heç də əldə edə bilməmişdilər bu prosesdə. Eyni zamanda o biri tərəfdən onlara uğursuz yəni olan bir klan kimi siyasi oyunda uduzan qrup kimi baxırlardı və o biri qrup lap zəif, kölə səviyyəsində olan qruplar idi. Klanın hətta müdafiəsini əldə bilmiş. Hamı onları öldürə bilərdi, xəsarət yetirə bilərdilər və s. Ona görə də bunlar ən cəmiyyətin məhrumiyyətlə qarşılaşmış əhalisi idi və bolşeviklər əsasən milli kommunistlərlə təmsil olunaraq yaxud da bolşeviklər özlərini elə adlandırırlar müsəlman kommunistlər də deyirdilər özlərinə. Çox təzadlı bir məfhumdur. Və onlar deyirlər ki, biz müsəlman hakimiyyətindən hətta yerli hakimiyyətdə istifadə etməliyik. Sonra İslam öz təbiətinə baxmağa çalışdıq və cəmiyyətin inkişafında onun roluna baxdıq və burada sosial konversiyanı, birliyini yaxud da sosial inqilaba gətirən hərəkəti dəstəkləyə bilərdik və eyni zamanda o biri tərəfdən İslama feodalizm kimi Pavloviç Pastuxovun və Asitrovun məqaləsində görə bilərik. Və burada biz görürük ki, biz qabağa gedirik, mən belə deyərdim, bu fikir, bu istiqamət daha çox təsir əldə edə bilmişdi və o, dövlət qərar qəbul etmə prosesinə daxil ola bilmişdi. Və baxmayaraq ki, 1920-ci illərdə görsək, bu sahədə daha çox İslamla bağlı pluraliz, yəni çox fikirli debatlar gedirdi cəmiyyətdə. Amma buna baxmayaraq, bu debatlar qərar qəbul etmə səviyyəsinə qədər çatmamışdı. Yalnız Pastuxov və Asitrov bu qərarları müəyyən edə bilmişdi. Çeçerin və Qaraxan onun müavininin qəbul etdiyi qərarlara giriş əldə edə bilmişdilər bu fikirlə. Və 1919-cu ildə Çeçerin şərqin azad edilməsi fikrini irəli sürdü və onun strateji İranı da nəzərə aldı bura. Burada onun strateji mövqeyini xüsusilə qeyd etmişdi və qərar qəbul olunmuşdu ki, burada iki əsas istiqamət olacaq Sovet Türkistan, Xorasan və üçüncüsü Britaniya Mesopotamiyası istiqamətində. Söz gəlmiş Azərbaycan vasitəsilə, sonra İran-Azərbaycan arası vasitəsilə.
Trotski, yəni çox entuziast idi bu məsələ ilə bağlı, yəni çox maraqlı yanaşdı. İki məqsəd var idi. Bu sosial birliyin proletariat arasında təşkil olunmasını düşündü. Sözlərindən istifadə edək, oda salmaqla. Bu və sonra Britaniya ilə artıq danışıqlara daxil olmaq üçün bir əsas var idi və bunların bu məsələlərinin belə deyək nəticələrini görə bilərik. 20-ci ilin yayına bolşeviklər Britaniyalılarla bu boz saziş adlanan bir razılığa gələ bilmişdilər. Biz burada bu boz, yəni kölgə altında olan oyunların bir sonunu görürük və Britaniyalılar Qafqazda olan fəaliyyətlərindən çəkildilər, Asiyaya getdilər və söz verdilər ki, bolşeviklər Avropa gücləri ilə danışıqlarda dəstəkləyəcəklər, ticari əlaqələr gəldikdə və Sovyet Rusiyası əl çəkdi bu inqilabi fəaliyyətindən Persiyada, yəni Afqanistanda və Hindistanda çəkindi inqilabi fəaliyyətindən və empirik tarixə baxsaq, 20-ci ilin sentyabr ayında Rammstein Sovetlərin səfərini Türkiyəyə göndərdi və onun missiyası Bakıda yerləşməli idi və yenə də biz burada görürük ki, Azərbaycan və Bakı əsas regional mərkəzlərdən biri kimi istifadə olunurdu bolşeviklər tərəfindən bu vaxtlarda. Bolşeviklərin təsiri belə aparılırdı bu regionda və 20-ci ilin fevralında Persiya ilə dostluq sazişi, sonra Türkiyə ilə dostluq sazişi imzalanmışdı bolşeviklər tərəfindən. Və biz nəyi görürük burada? Bolşeviklər daha inqilabi fəaliyyətindən çəkildilər və o vaxt qırmızı şərqşünaslıq öldü və Sovet şərqşünaslığı ortalığa çıxdı və amma hər hansı bir düşmən, yəni yaxud da inqilabi fəaliyyətindən çəkinmişdi başqa ölkələrdə və bu Sovet hökumət tərəfindən 70-ci illə qədər saxladığı siyasət idi. 1970-ci illərində qədər saxladığı siyasət idi. Sonra Rothstein bunu davam etdirdi. 1920-21-ci illərdə bolşevik hərbi məsləhətçilərini İranın şimalına göndərmişdi və Polizarxan güclərinə qarşı. Orada Persiya-Qazax hissəsi var idi. Və ondan ən son mərhələdə Persiya, yəni İran bu Sovet Gilan adlı Respublika ideyasını özündə saxlayan o inqilabi hərəkətlərə son dəfə dəstək verən bir hal idi bolşeviklər tərəfindən. Okay, so conclusions. We see that Bəklə, biz görürük ki, o qərarlar nəyin nəticəsi oldu? Bu real siyasətin və sonra bu Sovet şərqşünaslığının bir vəhdətinin nəticəsi idi. Və bunun yaxın şərqə istiqamətdə müəyyən mövqeyin əldə olunmasına gətirib çıxartdı. Tərəfdən, o biri tərəfdən dini ənənələri və kommunist ideyalar arasında müsəlman yaxın şərqi də qeyri-uyğunsuzluq müəyyən olunması ilə nəticələndi. Eyni zamanda milli burjuaziyanın diktatorluğunu sükununa gətirdi, çıxartdı. Pastuxov və İranski Randov qeyd etdiyi kimi. Və bir daha deyirəm, bu
to the main decision-making area, sahe, Bolşevik xarici işlər qurumunda qərar qəbul etmə prosesinə qədər nüfuz edə bilmişdi. Sonra 2 illərdə başqa bolşeviklər tərəfindən, bu milli kommunistlər tərəfindən də istifadə oluna bilmişdi. Hansılar ki, kommunizmin İslamla bərabər olmasını təşviq edirdilər. Onlar burada Çeçeniz və Karaxanskin qərarlarına daha çox nüfuz verməklə davam etdirilmişdir. Və yekunda onu da deyə bilərik ki, vaxtımız çox azdır, bilirəm, təqdimat əsasən bəndlərlə səsləndirildi, buna görə istəyirəm. Sonda deyə bilərik ki, 20-21-ci illərin əvvəlində Sovet şüvaslığı daha yaşamadı, üstəm Sovet şüvaslığı ortalığa çıxdı və və bu siyasi qərar qəbul etmə prosesində öz rolunu oynamağa başladı, nüfuz etdi, Sovet İttifaqının qərar qəbul etmə prosesində nüfuz etmişdi. Və sonuncu slaydımız. Bu nəticələr onu düşünməyə məni sövq etdi ki, nəzəri səviyyəsində bu faktlar məni məcbur etdi ki, mən digər iki bir layihəni nəzərdən keçirim. Bu layihələrdən biri rusların bu bilik gücləri və kimlik arasında şərqşünaslığıdır. Bu imperializm və Birinci Dünya müharibəsi arasında olan vaxtdadır. Vasili Nikitin, Norski, Leonid Bogdanovdan söhbət gedir. Bunlar ya Rusiya 17-ci ildən sonra ya qayıtmadılar, yaxud da Rusiyadan Qərbi Avropa ölkələrinə immiqrasiya etdilər. Və bəziləri elə, bəziləri belə. Və maraqlısı odur ki, onlar bu güc hakimiyyət biliyini necə yeni yerdə Rusiya, Britaniya, Almaniya kimi hökumətlərində tətbiq edə bilmişdilər. Və bu konkret məsələdə aşıqlardakı köhnə nəzəriyyə Michel Foucault-dan aldığım köhnə nəzəriyyəsindən istifadə edim. Burada müxtəlif güclərin aralığında olan oyunu nəzəriyyəsidir və eyni zamanda digər Pierre Boudian'ın nəzəriyyəsi var. Habitatlarla bağlı, yaşayış yerlərlə bağlı, yəni əslində bu mühitlə bağlı. Yəni bu uğura gətirib çıxardan yoldu, qeyd etmişdilər. Və ikinci layihə bu İran və Avropa kommunistləri arasında olan bu əlaqədir. Sovet İttifaqının yaşadığı müddətdən gedir. Və onun əsas ağla batan əsası odur ki, biz bilirik ki, bəzi fəaliyyət, yəni Sovet İttifaqının Kommunist Partiyası əsasının adından üzrə kəşfiyyat hətta olan fəaliyyəti Avropa ölkələrinin Kommunist Partiyalarına nüfuz etmişdilər və bu İranın solçular gücü ilə birlikdə bağlanmışdı. Və belə inanılır ki, bəlkə də inanmadəyə Kommunist Partiyası Mərkəzi Komitəsinin kəşfiyyat orqanı başqa ölkələrdə Kommunist Partiyalarla əlaqədə idilər və yəni, o ölkələrdə geri qanuni fəaliyyət göstərən partiyalardan söhbət gedir. Amma Vladimir Kuzichkinin, yaxud da Leonid Shabarshinin, mən indi
bu KGB-dən danışıram. GRU-dan, məsələn, Qraxmalov kimi zabitlərin mübarələrdən deyirəm. Hər şey deyilə asan deyildi. Ona görə ki, əslində KGB və partiya strukturları və kəşfiyyat orqanları qırmızı kəşfiyyat orqanlarının fəaliyyəti arasında müəyyən uyğunsuzluq var idi. Və birinci layihə bağlı monoqrafiyamız da var, ikinci layihə isə açıqdır. Və bu tribunadan istifadə edib Azərbaycan tədqiqatçılarını dəvət edirəm ki, bu ikinci layihədə iştirak etsinlər öz monoqrafiyaları ilə. Bizə Azərbaycan arxivləri lazımdır bu fəaliyyətlərlə bağlı. Mən bir daha təkrar edirəm ki, Azərbaycan və Bakı mərkəzi rol oynayıb. Burada partiyalar arasında, Sovet partiyasında olan bu İran solçuları ilə olan əlaqələrdə mərkəzi rol oynayıbdır. Belə ki, hamı üçün, hamı xeyrinə olsun, hamı üçün maraqlı olsun.